Yoxsa siz gəlirsiniz ki, bəs bu sıfırdan yüzə neçəni yığır? Ay gözəliniz, ay quzu kəsimsizsə. Ömür boyu 5-6 il işləmiş, vurulmuş, çıxılmış, suda batmış maşını 15-16 min almır, dollarla deyirəm. Həmin maşın da motorisidir. Rally maşını istəyirsən, quzu kəsimsizsə. Get al da, var da. Bu kimin maşınıdır? Bu adamın maşınıdır ki, dərdsiz, sərsiz 100 millərlə kilometr sürmək istəyir. Dəst salam. Dostlar, Lavida'ya olan marağınızı böyük hörmətlə qarşılayıram. Amma başa düşün, bu Lavida'nın ideyası nədir? Bu komfortlu Volkswagen Alman maşını, ustası, zapsası olan büdcə maşınıdır. Bəziləri də zəng edib deyirsiniz ki, bəs bunun sürətlənməsi necədir? Bunun, məsəl üçün, yuxarı versiyası necədir? Bunun nəyi necədir? Bəzi adamlar var ki, elə şeylər soruşur ki, o yalnız Touareg'də var, o yalnız Talagon'da var. O yalnız Passat'da var. Bu maşın o deyil də, gözəl insanlar. Bu nə üçündür? Bu büdcə maşınıdır. Alırsan, dərdsiz, sərsiz, sürürsən rahat-rahat. 5-6 il, 7 il, 8 il. İstən taksidə sür, istən evdə sür, istən, nə bilim, gündəlik çox sürən insanlar var öz işlərinə görə. İstən onda sür. Nə sürürsən sür, bu ekonom və büdcə maşınıdır. Buradakı bizim ideyamız odur ki, buna biz servisdə təşkil edə bilək. Zapçasını təşkil edə bilər, ustanı təşkil edə bilər. Yoxsa siz gəlirsiniz ki, bəs bu sıfırdan yüzə neçəni yığır? Ay gözəliniz, ay quzu kəsimsizsə. Sıfırdan yüzə neçəyə yığır nədir? Bu rally maşını da öyle, bu xalq maşınıdır, büdcə maşınıdır. Bu Volkswagen sözünün mənası xalq maşını. Burada öz əksini tapır sözləsi mənasında. Uçaq olsun ki, Kitay bunu bizə uyğun qiymətə təklif edir. Bu olmasaydı, bu cür maşını siz 20-30 min dollarda, 20 min dollar ən aşağısı, ya da elə olsun da ki, 18-19 min dollar. Ondan aşağı siz görməyəcəksiniz. Ömür boyu Volkswagen Polo, Jetta, Boranı işlənmiş, 5-6 il işlənmiş, 7 il işlənmiş, vurulmuş, çıxılmış, suda batmış maşını 15-16 min almır dollarla deyirəm. Həmin maşın da motorisidir. Bu odur, bu odur. Amma bunu biz büdcədə saxlamaqdan ötürü biz çalışırıq ki, sizə bunu minimum komplektasiyada verək. Bu kimin maşınıdır? O adamın maşınıdır ki, o adam dərdsiz, sərsiz 100 millərlə kilometr sürmək istəyir. Dəst salam. Avtomat karafka, kondisioner, multimedia sistemi, rahatçılıq, minimum səviyyədə bütün rahatçılıq var. Da ondan başqa bizdə elə şeylər istəməyin. O gün biri gəlib deyir ki, bu 5 saniyə yüzü yığar, qardaş, rally maşını istəyirsən, quzu kəsimsə, get al da, var da. Sport maşınlarımız var da, onu da təklif edirik. Volkswagen təklif edirik, Audi təklif edirik, hər şey təklif edirik. Amma Lavida o deyil. Lavida baş ağrısız, dərdsiz, sərsiz büdcə maşınıdır. İstər taksi üçün olsun, istər xalq üçün olsun. Bu qədər. Özünüzdən müğayət olun.